Mən Qarabağ müharibəsi qazısı Nadirov Ceyhun Nadirovlu. Buradan müraciət edirəm Fuad Muradova, Fədailər Təşkilatının sədrinə, cəmiyyətinin yaradıcısına. Fuad Muradov, əvvəla sizə bir sual vermək istərdim ki, bu Qarabağ döyüşləri gedəndə siz uşaq olmuşsunuz. Bəlkə də sizin 5 yaşınız, 6 yaşınız, 7 yaşınız olur. Yəni bunu deməkdə məqsədim budur ki, siz Qarabağın, Qarabağ döyüşlərinin nə olduğunu, şəhidlərin nə olduğunu heç vaxt anlamazsınız, dərk eləməzsiniz, bilməzsiniz. Yəni mən sizin Facebookda çıxışlarınızı dinləyirəm. Siz şəhid ailələrinə, Qarabağ qazilərinə, veteranlarına atdığın sözün işlədirsiniz. Bu çox bir, belə deyim, böyük bir hörmətsizlikdir qazilərimizə, şəhid ailələrimizə qarşı. Bir şey də sizə vurğulayım ki, nəzərinizə çatdırırım ki, yadınızda saxlayın. Sizin təhqir etdiyiniz şəhid ailələri, biz Qarabağ qazilərinin, həmin şəhidlərin canlı şəhidləri, onların qanı bu torpağın, siz vətən dediyiniz torpağın üzərinə, biz qazilərin üzərinə tökülmüşdü onların qanları. Sənin nə haqqın var ki, sən kimsən ki, bugün şəhid ailəsini, Qarabağ qazisini, Qarabağ döyüşçülərini sən təqdir edirsən, tənqid edirsən, sənə yaraşmaz, ayıb olsun sənə. Sənə kim ixtiyar verir ki, sən bugün çıxıb Facebook şəbəkəsində çıxış edirsən, sən deyirsən ki, kimlər istəyirsə, gəlsin, mənlə söhbət eləsin, nə bilim nə, mən ona cavab verərəm, neyin yerəm, mən hökumət özündə dövlətdən danışırsan, amma sənə kim o ixtiyarı verib ki, sən çıxıb bir gün orada kimlərsə təqdir edirsən, üzr istəyirəm, ana bacıların təqdir edirsən, o sənə yazanların nə isə, o yazılarla da sənə də yazanlar sənin etdiklərinə görə, dediklərinə görə onları sənə yazmışdır. Amma yadında bir şeyləri saxla, bax bu mənəm, sənin dediyin qazı. Görürsən, əlimdə iki çəliyim var, bir əyəğim var. İki barmağım yox, çinimin yarısı yox, kürəyimin yarısı yox. Bu dövlətdən ötəri, bu millətdən ötəri, bu torpaqdan ötəri, Qarabağdan ötəri, mən canımı vermişəm, mənim kimi qazilər, veteranlar. Sən kimsən? Sənə kim o haqqı verib ki, sən bir gün çıxıb bu millətin qarşısında hökumətin adından, dövlətimizin adından istifadə edib qazilərə, şəhid ailələrinə ləkələr yaxırsan, təqqirlər yağdırırsan. Sənin arxanda duranlar var. Bunu sən inanmıram edə, amma sənin arxanda duran erməni, qanında erməni, kökündə soyunda erməni olanlar var ki, sən bir gün risk eləyib çıxıb şəhid ailələrini, Qarabağ qazilərini təqdir edirsən, bir şey yadında saxla, şəhid ailələri də, qazilər də, Qarabağ müharibə iştirakçıları da daima dövlətimizin, daima Ali Baş Komandanımızın yanındadır. Sən bu dediklərinə cavab verməlisən. Sən şəhid ailələrini təqdir etməklə, sən dövlətimizi, Ali Baş Komandanımızı, bu milləti təqdir etmiş olursan. Buna sən cavab verməlisən, Fuad Muradov, bunu bir dəfəlik yadında saxla.